Dövlət İmtahan Mərkəzi Ali Təhsil Müəssisələrinin və Azərbaycan Milli Elmlər Akademiyasının magistratura səviyyəsinə qəbul imtahanı keçirdi. Magistratura səviyyəsinə qəbul imtihanı Respublikanın 7 şəhər və rayonunda, Bakıda 56, Sumqayıtda 6, Abşeronda 4, Gəncədə 6, Naxçıvanda 3, Mingəçevirdə 4, Lənkəranda 2 binada, ümumilikdə isə 81 imtihan binasında aparıldı. İmtihan bütün binalarda eyni vaxtda saat 11:00-da başlandı və 3 saat davam etdi. İmtihan binalarına yalnız tibbi maska ilə daxil olmağa icazə verildi və iştirakçıların məsafədən ölçə bilən elektron termometrlə bədən hərarətləri yoxlanıldı. Zəruri dezinfeksiya edici vasitələrdən istifadə olundu. İmtihan zallarında bakalavrların bir-birindən lazımi uzaq məsafədə yerləşdirilməsi təmin edildi. Qeyd edək ki, ərizələrin qəbulu internet vasitəsilə fevralın 9-undan 19-nədək aparılıb. İmtihanda iştirak üçün 19.885 bakalavr ərizə təqdim edib. Onlardan 18.139 nəfəri Azərbaycan bölməsi, 1746 nəfəri Rus bölməsi üzrə imtihan verdi. Bakalavrlardan 10.530-u carinin, 9.355-i isə əvvəlki illərin məzunlardır. 42 nəfər xarici ölkə vətəndaşıdır.